Ağa, bir sualı da verməkdən özümü saxlaya bilmirəm. Sualı ancaq təhsilə vermirəm, həm də hörmətli tamaşaçılarımıza, dünyanın ən şərəfli, ən ləyəqətli və səviyyəli ailəsi olan Azər Film ailəsinin üzvlərinə verirəm həm də. Eyni zamanda Azərbaycan xalqına verirəm. Çox maraqlıdır mənim üçün. Bu hadisə olub 2017-ci ilin may ayında. Mayın ikisində, üçündə başlayıb, mayın 11-dən 12-sinə qədər artıq 11 adam öldürülüb. 11 deyirlər, 14 deyirlər, indi 47 çıxıb ortalığa və s. Və yüzlərlə, minlərlə adama işkəncə verilib. Bu fakt 2018-ci ildə hamıya bəlli olub. Düzdür mü? Mən 2018-ci ilin aprel ayının 1-də Azərbaycanı tərk etməyə məcbur olmuşam. 2017-ci ildə bu məsələdə çıxanda günləriyə, İndi mən yeri gəldikcə, o vaxt bu məsələyə münasibətimi, o vaxt nə yazmışam, nə demişəm, təqdim edəcəm xalqa. Amma 2018-ci ildən ki, Azər Firdin bu fəaliyyəti başladı, xalqın təşkilatlanması istiqamətində, oyanışı fəallaşdırılması istiqamətində, birdən-birə bəzi müxalifət özlərini kimi xalqa sırayan partiyaların, artıq indi onların dırnaq arası müxalifət olduğu bəlli olubdur. Bu, Ramiz Mehdiyev işdən çıxarılandan sonra. Xatırlayırsınız mı? Miting-miting oyunları. Sanki birdən-birə və ya 2019 heç bir ciddi siyasi hadisə yoxdur əvvəlkilər kimi. Da seçkili deyil, bir şey deyil. Amma Azər Firdin bu işi apardı deyə o ilxın istiqamətini keçən dəfə deyək, yadda bu sualı vermişdim siz. İsə sadıq oynan bir məclisdə olanda cavabında siz gözəl bir cavab verdiniz, düz cavab verdiniz. İlxın istiqamətini döndərmək üçün düşdülər ayağa. Miting-miting başladılar. Və dostlar, əsən vətənlər, diqqətən quraq istəyir. Mən istəyirəm Azərbaycan xalqı nə baş verdiyinin fərqində olsun, anlasın, başa düşək. Biz kimik? Bu adamlar kimdir? Bir də baxdıq ki, çıxdılar, miting elədilər. Aclıq elədilər, mehmanı azadlıq. Mehmanı Hüseynova azadlıq. Təbii ki, mehmanı Hüseynova Azərbaycan vətəndaşıdır, azad olması əla, gözəl, hamı mənəcə edir. Təmihman yox. Haqsız yerə tutulan hər bir adamın azadlığı orada biz vuruşmalıyıq. Lakin, sual belədir. 2017-ci ildə minlərlə Azərbaycan əskəri və zabitinə divan tutulduğu halda, ən azı 11 nəfər öldürdüyü halda, Nəyə görə bu gün nə qədər bu Azərbaycan müxalifəti bir dəfə də olsun, yarım dəfə də olsun, dörddə bir dəfə də olsun, mində bir dəfə də olsun bu məsələni mitik gündəm eləməyib, aclıq gündəm eləməyib. O Tovik Yaqublu var idi, bölüm vermişdi yerə aclıq eləyirdi. Görəsən, bu Tovik Yaqublu bilirdimi ki, o zaman 2019-da, 2020-ci ildə, 2018-də ki, Tərtədə belə bir hadisə baş verib və Azərbaycan əskərinə belə zülüm verilibdir. Bu, Tovik Yaqublunun iqadına nə düşünürdü ki, aclıq eləsin bu barədə? Mitingə çağırsın, niyə? Biz kimik? Bu oyunbazlıq nə deməkdir? Sual belə dəsən vətənlər. Mir Mahmud bəy, sizdən də çox xarş edirəm, bildiyiniz cavabı verəsiniz. Nəyə görə bu boyda müsibətə Azərbaycan müxalifəti miting həsr eləmir? Aclıq həsr eləmir, piket həsr eləmir. Amma indi mən aydın olmaq bu şeylər ki, bu boyu cinayətdən xalqın diqqətini yayındırmaq üçün filan kəsə görə aclıq eləyirəm, filan kəsə görə miting eləyirəm, yalana son qoyun, tarana son qoyun, Azərbaycan müxalifətdə də bu gündə bir araya gəlib tərtədlə bağlı mövqə otağa qoya bilmir. Niyə? Buyurun. Təşəkkür edirəm. Adını çəkdiyiz adamların özləri bilərlər, mən onu məqbul hesab eləmirəm ki, biz burada ikimiz söhbət eləyəndə kiminsə adı çəkilsin. Ona görə yox ki, kimdənsə bir qorxumuz var, kiminsə yanında gözümüz kölgəlidir və s. Bu doğru deyil, xüsusilə bu ayda doğru deyil. Bu ayda ayın özünün fəziləti var, kəraməti var. Onların cavab hüququ var, narahat olmayın, onların cavab haqqı var. Azərf edirəm, işte bu qeybət deyil. İstədiklər var, çox cavab verəcəklər. Buyurun. Təşəkkürlər, bilirəm. Sadəcə deyirəm. Burada Qurban bəy sual verir.
Mən də bacardığım cavabı verməliyəm. Bu sual birbaşa özümə aid qəbul edirəm. Mən niyə bu işi görmədim? Niyə 18-ci ildə bununla bağlı sözümü demədim? Niyə miting eləmədim? Niyə 19-cu ildə eləmədim? 20-ci ildə niyə eləmədim? Və s. bu məsələlər. Bu məsələlər birbaşa hər şey ortada olduğuna görə bunları etməmişəm və hesab eləyirəm ki, məsuliyyətim də var və bu məsələlərdə təbii ki, birlikdə olub bir yerdə bu işlə məşğul olmalıydıq, cəmiyyət olaraq məşğul olmalıydıq, müxalifət olaraq məşğul olmalıydıq. Bunların hamısını yazın mənim ünvanıma ki, bunları mən etməmişəm. Valide xanım da bilsin, digərləri də bilsin, o xanımların hamısı bilsin, o bəylərin, bizim zabitlərimizin hamısı bilsin, bilsinlər ki, bu məsələdə edilməyənlərin məsuliyyəti mənim boynumdadır. Mən etməliydim, onu etməmişəm, kusura baxmasınlar. Yəni, qalan məsələlər isə, yəni miting niyə edilmədi, xalq və digərləri adı çəkilən, çəkilməyənlər isə öz cavablarını verərlər. Mən bu məsələyə cavabımı bununla qutardım.